Yapmadım Naybe. Ay bunlar. Var yok mu? Ne bu gülsene lan? Hayır. Sen kimsin lan? Vay yaşım başım var elbuk. Prezidentin İşlər İdarəsinin Prezident Sarayının Təminatı Şöbəsinin müdürü Sultan Dadaşovun 25 sutka inzibatı həbs cəzası alması xəbəri həqiqəti əks etdirmir. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Elşad Hacıyev Kanal 13-ə məlumat verib. Elşad Hacıyevin sözlərinə görə Sultan Dadaşov inzibatı cəza alması barəsində xəbər həqiqət deyil. Məlumat sosial şəbəkələrdə yayılıb. Əslində bu barədə araşdırmalar aparılır deyə Elşad Hacıyev əlavə edib. Adım Naybe. Ay bunlar. Var yok mu? Ne bu gülsene lan? Hayır. Sen kimsin lan? Vay yaşım başım var elbuk.